ixtirası ilə dünyada tanınan Latın Amerika rəqsləri 1500 il əvvəl Afrikada yaranıb. Özündə sənə, idman və musiqini birləşdirən Latın rəqsləri Afrikada yaransa da, daha çox Karib adaları, Kanar adaları, Avropa və Latın Amerikasında yayılıb. Azərbaycanda Latın rəqslərinin xoreoqraflarından biri Emin Qurbanov bu rəqslərin özəlliyindən danışır. İstənilən rəqsin özəlliyi ondadır ki, hər kəsin öz zövqü var, öz daxili hissiyatları var və ona daha uyğun rəqsi, rəqs, onu daha sevdiyi rəqs ona məxsus olan rəqs olacaq. Və Latin Amerika rəqslərin həvəskarları daxillərində çox enerji dolu olan pozitiv adamlar olur. Latin rəqslərin içərisində daha çox məşhur olanlar cha-cha, salsa, rumba, bachata və kizombadır. Bunlardan romantika ilə erotikanın üstünlük təşkil etdiyi bachata və salsa sadə addımlar və çevik hərəkətlərlə seçilir. 19-cu əsrin sonunda yaranan salsa rəqsinin vətəninin har olması ilə bağlı çox sayılı rəvayətlər olsa da, ona əsasən Kuba yuxusu adlandırırlar. Oynaq melodiyası olan salsa rəqsi akustik gitara və müxtəlif zərb alətlərindən yaranan musiqi mədəniyyətinə aiddir. Kişilərin rəhbərliyi altında ifa edilən salsada müxtəlif improvizələr bu rəqsi daha da əyləncəli edir. Salsanın 7 fərqli növü var. New York, Mambo, Kuba, Porto Rico, Miami, Rueda de Casino, Los Angeles. Latin rəqslərinin içərisində məşhur olanlardan digəri, bachatanı isə 1960-cı illərdə Dominikan Respublikasının aşağı təbəqəli əhalisi yaradıb. Bachata 4-4 ritimli rəqs növüdür və əsas çalğı aləti gitaradır. Bu rəqsə indi Avropada daha çox maraq göstərilir. Ayaq hərəkətlərinə üstünlük verən bachata həm də səmimiyyəti ilə digər rəqslərdən seçilir. Hazırda bachata demək olar ki, bütün dünyaya yayılıb və kasıb dominikanların siyasi, sosial cəhətdən təcrid edildiyini əks etdirir.